Azərbaycan ərazisində nadir və nəsli kəsilmək təhlükəsi olan vəhşi heyvan və yabanı bitki növlərinin vəziyyəti haqqında rəsmi dövlət sənədi olan Qırmızı Kitabın 3-cü nəşri çap olunacaq. Kitabın nəşri Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Elmlər Akademiyasının birgə təşkilatçılığı ilə həyata keçiriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov bildirdi ki, nəşr edilən 1-ci Qırmızı Kitabda 108 fauna və 140 flora növü, 2-ci kitabda isə 223 fauna və 300 flora növü qeydə alınıb. 3-cü qırmızı kitaba daxil ediləcək flora və fauna növlərinin sayının artması da istisna deyil. Yeni kitabda rəqəmlər dəyişəcək. Bəzi növlər var ki, tək-tək də olsa fərdlərin sayı artıq kitabdan çıxarılıb, xüsusi siyahlara salınacaq. Həm iqlim dəyişmələri, həm antropogen təsirlərin artması bu növlərin nadirləşməsinə, olan arealların daralmasına, bəzi hallarda populyasiyaların yer üzündən silinməsinə səbəb olur. Hər gün, hər dəqiqəyə belə bir statistika da var ki, yer üzərində bir növ artıq geri dönməz bir proses ki, məhv olur və Azərbaycanda bu proseslər çox təəssüf ki, antropogen təsirlərin və iqlim təsirlərinin çox belə deyək ki, güclü olması və bəzi həssas növlərin, doğrudan növlərin kritik həddə yaxınlaşmasına səbəb olub. Yeni qırmızı kitabımız daha müasir olacaq əlbəttə ki, bilirsiniz ki, birinci qırmızı kitab Rus dili və Azərbaycan dilinə nəşr olunmuşdur. Növlərin adı Rus və Latın Azərbaycan adlarından verilirdi. İkinci qırmızı kitabda növlərin adı Latın, Azərbaycan və İngilis dilinə verildi. Üçüncü qırmızı kitabda da biz kitabın dilinin Azərbaycan və İngilis dili olması, növlərin adını qeyd etdiyim 3 dildə olması nəzərdə tutmuşuz. Müzəffər ordumuz işğalda olan, 30 ilə yaxın işğal altında olan ərazilərimizi azad elədi və kim 3-cü qırmızı kitab üçün yeni çağırışlar əsasən həmin ərazilərdə xatə eləməklə daha təfsilatlı, daha məlumatlarla dolu olan bir qırmızı kitabı və qeyd elədiyim ki, həmin ərazilərin işğaldan azad olmuş ərazilərində fauna, flora növlərinin orada təmsil olunması və orada monitorinqdən aparılmaqla düzgün qiymətləndirilməklə həmin növlərin qırmızı kitabda təmsil olunması məsələsinə çox diqqət yetiriləcək bu dönəm. Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İradə Hüseynova isə bildirdi ki, akademiyada artıq 2019-cu ildən etibarən müəyyən işlərə başlanılıb, yeni redaksiya heyəti yaradılıb. İlkin siyahlarımız hazırlanıbdır, yəni istər bitkilər üzrə, istər göbələklər, istər heyvanlar üzrə. İkinci nəşrdə təxmini hesablama, məsələn 600-ə qədər biz bitki növü haqqında fikirləşirik. Bu il daha ciddi müxtəlif Azərbaycanın müxtəlif bölgələrinə izamiyələr planlaşdırılır. İzamiyələr nəticəsində artıq bir ilkin olaraq məlumatlarımız əldə olunacaqdır. İkinci nəşr 2013-cü ildə olduğundan, demək bizim işğal altında olan ərazilərimiz heç bir qırmızı kitabla bağlı 30 il müddətində monitorinqlər olmamışdır. Yəni, bizim bu haqda məlumatlarımız çox azdır. Yəni ki, bu ona görə də bugün böyük tarixi qələbə ilə biz də ruhlanırıq, alimlər də ruhlanır. Artıq biz işğaldan azad olmuş ərazilərimizdə qırmızı kitabın 3-cü nəşri ilə bağlı işlərə başlayacağıq. İradə Hüseynova həmçinin bildirdi ki, Şuşada qırmızı kitaba düşəcək bir neçə bitki növü var. Qeyd edək ki, qırmızı kitabın 3-cü nəşrinin 2023-cü ildə dövlət başçısına təqdim olunması planlaşdırılır.